Zaqatalada fəaliyyət göstərən toxumçuluq üzrə bölgə təcrübə stansiyasında müasir tipli toxum təmizləmə, dərmanlama və qablaşdırmanı həyata keçirən müasir avadanlıq quraşdırılıb. Bu avadanlıq vasitəsilə fermerlər daha keyfiyyətli və yüksək reproduksiyalı toxum əldə etməyə nail olacaqlar. Bu da gələcəkdə məhsuldarlığın artırılmasına zəmin yaradacaq. Bununla əlaqədar rayonda zona müşavirəsi keçirilib. Tədbirdə Dövlət Fitosanitar Xidmətinin, Aqrar Elm və İnnovasiya Mərkəzinin, bitki sortlarının qeydiyyatı və toxum nəzarəti üzrə Dövlət Xidmətinin mütəxəssisləri və bölgə fermerləri iştirak ediblər. Müşavirənin əsas məqsədi toxumçuluğun elmi əsaslarla inkişaf etdirilməsi, toxum istehsalında innovativ texnologiyaların tətbiqi, yeni perspektiv sortlarının, toxumlarının nümayişi və fermerlərin sertifikatlı toxumlara marağının stimullaşdırılmasından ibarətdir. Həmçinin fermerlər müasir toxum təmizləmə qurğuları ilə toxumların təmizlənməsi, dərmanlanması, qablaşdırılması prosesi ilə əyani tanış olublar. Toxum təmizləyən, toxum dərmanlayan, yəni toxumun çəpinə hazırlanması üçün quraşdırılmış avadanlıq ürəyimizcədir. Çünki bu avadanlıqdan çıxan toxumlarda ümumiyyətlə cücərmədə itki olmayacaq, məhsuldarlıq yüksək olacaq, eyni zamanda fermer aldığı toxumun həm sortunu, həm keyfiyyətini yerindəcə müəyyənləşdirə biləcəkdir. Arzu eləyərdik ki, belə avadanlıqlar Respublikanın müxtəlif bölgələrində taxılçılıqla, toxumçuluqla məşğul olan regionlarda quraşdırılsın. Toxumçu fermerlərimizə, məhsul istehsalçılarımıza xahiş edirəm ki, yəni bu laboratoriyanın imkanlarından istifadə etsinlər, keyfiyyətli toxum istehsal etsinlər və məqsədimiz ondan ibarətdir ki, ölkədə yəni həm ərzaq təhlükəsinin təmin olunmasında Respublikanın daxili ehtiyatları hesabına istehsalı artırıb, həm daxili tələbatı üzrə müəyyən məhsullar üzrə ixrac potensialını əldə etməkdən ibarətdir.